Salam, hər vaxtınız xeyir olsun. Xəzərdəsiz. Söhbət musiqidən gedir. Bugün söhbət həqiqətən musiqidən gedir. Bugün sözlərin musiqisindən, sözlərin ahəngindən, melodiyasından danışacağıq. Bizim üçün dinlədiyimiz və sevdiyimiz mahnıları özəl edən həm mətnidir, həm musiqisidir. Kimi birinci musiqiyə alıdı olur mənim kimi, kimisi də xüsusilə söz sərafları əlbəttə ki, birinci hər hansı mahnının bədii mətninə nəzər yetirir, sözlərinə aşıq olur. Bütövlükdə isə bir canlı kimi, bir yaxın dostumuz kimi o mahnılar bizimlə yaşayır. Bəzən isə biz musiqinin üzərində dinlədiyimiz şeirlərə aşıq oluruq. O şeirləri söyləyən, o şeirləri canlandıran, yaşayan və yaşadan səs bizim üçün önəmli olur. Bugün dəvət etdiyimiz insan bütövlükdə Söhbət Musiqidən Gedir layihəsi üçün bir ilkdir, bir orijinaldır, bir ekskluzivdir. Çünki bizim heç vaxt qirayətçi qonağımız olmayıb. Biz bugün, deməzdim ki, risk etdik, biz bugün cürət etdik ki, ona müraciət eləyək və ondan xahiş eləyək ki, onunla bərabər söhbətimiz musiqidən geçsin. Qonağımız Xəzər Süleymanlıdır. Xəzər bəy, xoş gəlmişsiniz. Çox sağ olun, Leyla xanım. Minnətdaram sizə və bayaqdan siz danışdıqca düşünürdüm ki, adətən verilişlərə çıxanda həmişə deyirəm ki, dəvət etdiyiniz üçün təşəkkür edirəm. Amma burada bir məqamı insanlarla bölüşmək istəyirəm ki, ilk verilişdir ki bu, mən şəxsən burada olmağı sizdən bölüşmüşdüm fikrimi və sizdən istəmişdim ki, bəlkə mən o verilişdə olum və söhbət təkcə musiqidən yox, həm də şeirdən geçim. Və biz, belə deyək, bura həqiqətən çox fərqli yanaşmışıq və fərqli tərzdə hazırlaşmışıq. Bu, mənim özüm üçün bir ilk idi, bir sınaq kimi, imtihan kimidir. Çünki əvvəllər fon musiqisi ilə şeirlər oxumuşuq müəyyən verilişlərdə, amma bugün sırf canlı ifa, ansamblinlə, hansı ki çox sevilən bir qrupla bir yerdə hazırlaşmışıq, hazırlıq görmüşük və düşünürəm ki, çox maraqlı bir ifalarımız olacaq. Müşahidə qisminə biraz daha geniş, biraz daha diqqətlə və sevgi ilə istəyirəm toxunaq. Çünki səhnədə gördüyüm insanlar, hərəsi ayrı-ayrılıqda bir musiqi məktəbi, bir musiqi təhsil ocağıdır. Əgər hərəsini ayrı-ayrılıqda təqdim eləsək və Hicaz, tam adı olaraq Hicaz instrumental qrupunu biz artıq neçə illərdir ki müşahidə edirik. Əməkdaşlıq etdiyi müğənnilər, onların ərsəyə gətirdiyi layihələr. Əzər bəy, icazənizlə mən təqdim eləmək istəyərdim. Adbad, bizim əziz musiqiçilərimizi, əlbəttə ki, Respublikan əməkdar artisti Əliyağa Sədiyev ürəkdən salamlayıram və Respublikamızın xalq artisti İlşən Mansurov bu heyətin içərisindədirlər. Artıq adları sayınca görürük, hansı bir keyfiyyətdən, hansı bir zövqdən söhbət gedir. Ud ifaçısıdır, həmçinin bugünkü buraxılışda bir bakalçı kimi özünü sınayacaq, bir solist kimi özünü sınayacaq Azad Yusubov və Azad bəyin yanında əyləşən Nahidə xanım Nur. Xəzər bəy təkcə şeir deməklə kifayətlənməyəcək, burada artıq bir mahnı iştirakı var, bir mahnı yeri ayrılıb. Elnur Hüseynov, birinci piano, ikinci piano Sabir Tarverdiyev. Daha sonra mən böyük məmnuniyyətlə və çizərək həm sevgimi, həm hörmətimi etiraf etmək istəyirəm. Eyvaz Həşimov, zərb alətləri, nə üçünsə əminəm ki, bir çox mahnıların, bir çox yanaşmaların ərsəyə gəlməsində Eyvaz bəyin xüsusi bir dəsti xətti var, rolu var. Məncə, hər kəsi söylədim və birazdan daha bir dəvətli qonağımız olacaq, amma istəmirəm hadisələri öncələyək. Hər bir musiqiçimizə ayrı-ayrılıqdan təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bizimləsiniz. Bizim üçün böyük bir şərəfdir. Xəzər bəy, özünüzü bax bu kürsüdə, bu masada, bilməm, bu kətildə necə hiss eləyirsiniz bu verilişdə? Bir yerə ki, sevərək gəlmişəm və sevdiyim insanların əhatəsindəyəm. Həqiqətən çox hörmət etdiyim bir kanal, sevdiyim adaşım kanal. Bəli. Və bu kanalda ümumiyyətlə Azərbaycan efir məkanında çox sevilən, həmişə öz fərqliliyi ilə, istedadı ilə təbii ki, hər kəsin nəzərində öz yeri olan Leyla xanımın üz-üzə əyləşmək çox xoşdur, çox gözəldir və demək olar ki, bu səmimiyyətin içərisində həyəcan yoxdur, sadəcə məsuliyyətliyəm. Sizin həyatınız və fəaliyyətiniz həm şeirlə, həm musiqi ilə sıx bağlıdır. Biz, məsələn, hər hansı bir şeiri dinləyərkən onun fonunda hansı musiqi geçsin, hansı musiqi bu misranı tamamlaya bilər, hansı musiqi müraciət elədiyim şairin ruhunu
aça bilər. Biz bunu sadəcə sizin artıq prizmanızdan görürük. Bax, o şeirə hansı musiqi yaraşır? Ümumiyyətlə, bu şeirin özünün bir musiqisi var. Onun axtarışları uzun mu çəkir? Onu necə hiss edirsiniz ki, burada məhz bax, belə bir musiqi olmalıdır? Əslində, bəzən olur ki, bu bir möcüzə formasında olur. Niyə görə möcüzə formasında? El olur ki, şeiri tam musiqisi səsləndirirəm. İstəyirəm ki, öz abuhavamla, şeirin öz əhvalı ilə səsləndirim. Və bir neçə dəfə dinləyim o şeiri. Bəzən olur ki, günlərlə o şeirə heç bir musiqi yaraşdıra bilmirəm, belə deyək. Və bir müddət keçir üstündən, heç gözləmədiyim bir anda elə bir musiqi səslənir, ya hardansa işitirəm, ya kimsə təsadüfən göndərir mənə ki, belə bir musiqi var. Və baxıram ki, bu, məsələn, filan şeirindən çox uyğunlaşır, onu artıq, belə deyək, uyğunlaşdırıram. Amma bəzən də olur ki, musiqilərin özünü dinləyəndən sonra artıq başlayıram hansı sətirləri və yaxud da ki, hansısa mövzuda özümdən düşünürəm ki, bu musiqi ilə tutaq ki, bu mövzu daha yaxşı ola bilər və həmin mövzuya uyğun şeirlər axtarıram. Yəni, belə ümumi qarışıq bir əhval olur. Musiqi sayəsi də sizə uzaq deyil. Sadəcə, musiqi sizin üçün şeirlərinizin müşahiyyəti deyil. Özünüz də musiqi ilə məşğul olmuşsunuz bildiyimə qədər. Bən uşaqlıqda olub. Saz, tar, simli alətlər. Əslində, bizdə evdə, belə deyək, həmişə gözüm açandan simli alətləri görmüşəm, saz, tar olub. Yadıma gəlir ki, 4-cü sinifdə oxuyanda aradasa atam saz almışdı. Və o evdə olmayanda mən sazı götürürdüm. Elə belə, yəni, özüm üçün də ifa eləməyə çalışırdım. Və bir dəfə gəldi evə, çöldən qulaq asıb ki, mən evdə sazı ifa eləyirəm. Hansısa bir aşıq havasını ifa eləyirdim. Ruhani havasını ifa eləyirdim. Bəli. Və çox sevinmişdi. Sonra məni tar məktəbinə apardılar, qoydular. Düzdür, tar təhsilim yarımçıq qaldı. Çünki qardaşımla yolu yetmirdiyim müəyyən vaxtlardır. İkimiz də balacaydıq. O mənə əsəbləşəndə bilmədi ki, əsəbini nədən çıxartsın və mənim tarımı yerə çırpıb sındırmışdı. Və bundan sonra demək olar ki, o tar sevdamın üzərindən bir xət çəkdi. Yeni tar almaq olardı amma? Əslində olardı, amma nədənsə çox belə... Üstüz. Həm də bir şey vardı, həmin ərəfələrdə paralel futbolla çox məşğul olurdu. Yəni, məni demək olar ki, dərslərə yönətmək üçün, futboldan ayırmaq üçün valideynlərim əməlli baş dərsiyə çəkdilər. Yəni, həqiqətən onların xəbəri olmadan özüm üçün idman geyimləri alırdım. O vaxtlar üçün bu çox nadir hallarda olurdu. Kimləri azarkeşdə eləyirdiniz? Kimə bənzəmək istəyirdiniz? Təbii ki, bizim, mənim yaş dönəmim 2000 illərə təsadüf etdiyi üçün ilk baxdığım dünya çempionatı 98-ci il Fransa çempionatı olmuşdu və orada o çempionatın adı çəkiləndə artıq bir insanın kölgəsi, obrası yaranır. O da yekədiş Ronaldo-dur. Və hətta mən saçımı kəstirib, öz kölgəmə baxanda saçım keçəliydi, özüm ona bənzədiyimi düşünürdüm. Hansı ki, bizim aramızda çox fərq var idi. Yəni, belə həqiqətən başqa bir sevgi ilə yanaşırdım futbola. O vaxt formalar nadir hallarda olurdu, yayılırdı belə. Demək olar, yox idi. Mən özüm kardonla kəsirdim 9 nömrəni və hansısa bir markamın arxasında onu belə deyək, yazırdım ki, yəni mən Ronaldo-ya bənzəyirəm. Həm də bu biraz musiqidən uzaqlaşdırdım mən, amma evdə məşğul olurdum sazla. Çox şaxəli mi deyim, yoxsa çox çalarlı mı deyim həyat coğrafiyanız var, marşrutlarınız çox maraqlıdır. Öncə tar da var, saz var, sonra futbol var, mühəndislik var. Bən. Mühəndislik ixtisasına yələnməyiniz necə oldu bəs? Atam mühəndis olduğu üçün mən Bakıya köçəndən sonra, onun iş prosesini görəndən sonra bir anlıq düşündüm ki, yox, yəni bu çox gözəl bir işdir və mən təhsilimi bu yöndə ala bilərəm. Amma inşaat memarlığa hazırlaşdım, qabiliyyət imtihanından keçdim. Yəni, ora artıq qəbul olmaq üçün təhsilim də var idi, hansı ki, rahat qəbul ola bilərdim. Son anda müəllimim İqtisad Universitetində təklif elədi və mən İqtisad Universitetini seçdim. Amma yenə oranı bitirəndən sonra əskərliyə gedib gəlindən sonra mühəndis kimi başladım, fəaliyyət göstərdim. Müxtəlif yerlərdə tikinti şirkətlərində işlədim. Amma sonda yenə qərar verdim ki, mən şehir tərəfə keçməliyim, bədii qiraət sənətinə. Mən əminəm ki, o fərqli sahələrdə də çalışanda, mühəndis kimi də çalışanda, bilmirəm, iş vaxtımı, bilmirəm, işdən sonra asudə vaxtınızda mı? Amma şehir həmişə həyatınızda olub. Bilmirəm. Bu barədə danışsam nə qədər doğrular, amma şeirə görə
işdən qovulduğum da olub mənim. Bəli. Çünki... İş vaxtı şeir oxuyurdunuz. Özüm üçün... Oxumurdum, onu yazırdım. Qulaqçıq qulağımda, fonda hansısa bir instrumental musiqi. Və dəfələrlə məni çağırırdılar. Elə bilirdilər ki, yerimdə yoxam, hansı ki mən lap aşağı mərtəbələrdə gəzişə-gəzişə şeirlər yazırdım. Və axırda bir gün elə dedilər ki, sən get mahnılarına qulaq as və şeirlərini. Evdə yaz. Yəni bu, belə deyək, onlar üçün biraz dözülməz oldu. Təbii, indi başa düşürəm ki, işin məsuliyyəti tamam başqa olmalıdır. Amma yəni, bədii qiraət sənətinə keçməyim işdən qovuldum deyə deyil. Sırf öz sevgimdən, məhəbbətimdən şeirlərə yəni, bu istiqaməti belə can atmağıma irəli gəldi. Və nə yaxşı da ki, yəqin ki, həmin o şirkətdə işlədiyiniz kollektiv baxır sizə və yəqin ki, artıq indi başa düşürlər ki, necə bir sənətkarı sözün əsr mənasında, necə bir söz sərafını onlar itiriblər heyətlərdən, amma biz qazanmışıq, nə xoş bizə. Nə qədər sevgi etirafları olunub sizin şeirləriniz, sizin səsiniz vasitəsilə bilmirəm. Nə qədər insan bir-birinə göndərib bilmirəm. Bəlkə də küsüblər sizin şeirlərinizlə barışıblar. Olub. Olub mu? Olub. Sizə deyilib bu haqda, məlumatınız var. Hətta mənim yanımda baş verib bu. Bir məclisdə olmuşdu ki, bir adam yaxınlaşdı mənə, dedi ki, bir nəfər var idi, o sizi çox dinləyirdi və icazə versəydiniz, mən bir video çəkərdim. Və həmin o video ilə o insanlar barışdılar, sonra o barışıq prosesində məni də dəvət eləmişdilər. Ay, nə qəşək. Yəni, belə bir şey də olmuşdu. Amma bu bir dəfə olmayıb, yəni çox olub açıq. Hətta bir dəfə bir şehir gecəsində məxsusi gələn bir insan var idi. O da xahiş etdi ki, bir video çəkim, siz özünüz deyin ki, məni bağışlasın, ona qarşı səhv etmişəm. Mübahisəli məsələlərin də həllində Xəzər Süleymanlının rolu varmış. İnsanlar bəzən həqiqətən sözünü deməyə çəkinirlər, bəlkə utanırlar və siz bu məqamda onların köməyinə çatırsınız. Əslində bu sevindirir məni bir tərəfdən, çünki düşünürəm, insanlar nə qədər dəyər verir ki, onlar inanırlar. Ki, o barışıq prosesində mən hansısa bir onlara müsbət təsir eləyə bilərəm. Bu, çox gözəl hisslərdir, həqiqətən. Özünüz bəs aranız dəyəndə, indi bilirəm ki, ailəlisiniz və böyük salamlarımızı göndərmək istəyirəm ailənizə. Çox sağ olun. Özünüzün indi yəqin ki, olur da hamının həyatında olur. Bir sözünüz çəp gələndi, şeir deyirsiniz, yoxsa kömək eləmir? Mənim həyatımda özümdən uzaq saxladığım şəxsiyyətdir. Ən birinci şey şeirdir. Mənə elə gəlir ki, bilmirəm bu nə dərəcədə düzgün olar, amma şeir sanki demək, təbii ki, şəxsi həyatda könül almaq üçün və yaxud da sevgi ithafı üçün qeyri-səmimidir. Bir yerdə şeir dinləmək olar, bir yerdə oxuyub fikir bildirmək olar, amma şeirlə öz hisslərini ifadə etmək, o bir balıcı aldadıcı manevrlər kimi gəlir mənə. Yəni, ona görə mən şəxsi həyatımda Xəzər Süleymanlı obrazını, hansı ki insanlara təqdim elədiyim bir obrazdır bu, bədii qiraətçi obrazı. Bunu bir kənara qoymuşam və sırf Xəzər olaraq varam şəxsi həyatımda. Bir ailə başçısı, bir həyat olar. Təbii, yəni orada şeir bizim üçün ən sonuncu yerdədir, heç demək olar ki, yadımıza da düşmür. Amma belə inciliyi olanda təbii ki, şeirlərin verdiyi tərbiyə köməyimə çatır. İndi biz... Əlimizdə çox gözəl bir fürsət var, bir imkan var ki, onu söyləyim birinci növbədə ki, biz adətən verilişi başlayanda mən salamlaşıram, dərhal qonağımız ifa edir. Amma bugün çox fərqli başladıq, çünki söylədiyim kimi ilk dəfədir ki, bizim verilişimizdə bir qirayətçi qonaqdır. Ona görə öncə onun əhvalını hiss edim, öncə görüm o hansı əhvalda, hansı tanalıqda gəlib deyə istədim söhbət eləyək. Tam artıq deyə bilmərəm ki, aydın oldu mənə. Deyə bilmədiklərinizi bu dəqiqə, amma mənim hiss etmək istədiklərimi şeirlərinizdə və birinci kompozisiyada hiss eləyəcəyik. Əslində, özümdə çox səbirsizliklə gözləyirəm ki, o nəhayət keçsin və şeirlərini deməyə başlasın. Ona görə zaman almadan Hicazın müşahidə ilə birinci kompozisiya təqdim olunacaq. Deyəsən, mən də orada nələrsə zümzümə eləyəcəm. Bəli, siz də varsınız və bu bizi çox sevindirdi, şad etdi. Sizə çox sağ olun ki, təklifimizi qəbul etdiniz. Və düşünürəm ki, ən maraqlı nömrələrdən biri də olacaq. Nə bilim, valla. Gəlin, baxaq görək. Nə olunacaq?
Bugün mən səni gördüm. Salam vermək istədim. Üzünü yana tutdum. Söylə, illərdən bəri qəlbimizin bir vurub, bir sustuğu illəri axı nə tez unutdum. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Həyəcanla, fərəhlə, qəmlə dolu o illər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa sən öz əhdinə, ilqarına ağ oldun? O qədər yaxın ikən, bu qədər uzaq oldun. Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən neynədin bir düşün? Yalnız indi anladım. Sən daha mənim üçün əlçatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əsər yel, xəzəl olum tökülüm, düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bəs nə oldu? Bir günlük həsrətimə dözə bilməyən gülüm. İndi bu həsrət bir salama dəymədi. Getdin dalınca baxdım, can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan. Ah çəkdim başım üstə, yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi. Geriyə də baxmadın, niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de bu mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülm elədin, mənə zülüm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır.
bilmirəm hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çırpdı ömrümü. Qədrimi bilmədi bu adam mənim. İlahi, al məni bunun əlindən. İlahi, kaş məni bu yer üzündə bir özgə adama tuş eləyəydin. Lap məni adam yox, quş eləyəydin. Lap belə bir qara daş eləyəydin. Məni bu adama sən necə qıydın? İlahi, al məni bunun əlindən. Al məni, ver məni özgələrə ver. Sınıq aynalara, güzgülərə ver. Bölünüm yüz dikə, min dikə olum. Bu adam üzümə baxa bilməsin. Məni aynaların qırıqlarından toplaya bilməsin. Yığa bilməsin. Bölünsəm dərdim də bölündü bəlkə. Hər dərdim yüz dikə, min dikə oldu. Bu adam üzümə baxa bilməsin. Hər dərdim özümdən yekə oldu. Bu yerin üstündə, göyün altında bölünsəm hər dikən bir yana düşsə. Haçansa kefinin xoş saatında ilahi, ilahi təzədən yadına düşsəm. Təzədən toplasan qırıqlarımı, sınıq əllərimi, ayaqlarımı, ağzımı, burnumu, qulaqlarımı. İlahi təzədən calasan məni, dünyanın ən gözəl güzgüsü olan. Təzədən dünyaya yollasam məni, bu adam olmaram, özgəsi olam. İlahi, ilahi, al məni bunun əlindən. Bilirəm, gəlin deyilsən. Gözləyirəm yenə səni. Özgəni olsan da tanrı, çox görməsin mənə səni. Yollarına serilir divarına hörülür. Səni görüblər dağ üstü parkda, gün biraz aşağı əyilən vaxta.
Kinodan çıxanda görüblər səni, ötürüb harasa bir nəfər səni. Sonra bir avtobus duracağında, sonra bir metronun çıxacağında, sonra bir taksiyə mindiyin yerdə, sonra da evə gec döndüyün yerdə. Haraya gedibsən göz qoyubdular, adını gəzəyən qız qoyubdular. Məni gözləyibsən dağüstü parkda, gün biraz aşağı əylən vaxtı. Səni o kinoya mən aparmışam, özüm ötürmüşəm sonra qadası, ot tutub yanağın üzün yanmasın. Yenə görüşmüşdük gedib bir axşam, əvvəl bir avtobus duracağında, sonra bir metronun çıxacağında, sonra bir taksiyə mindiyin yerdə, mənim görüşmə gecikdiyimdən. Özüm saxlamışdım bir dəfə səni, biraz gec ötürdüm mən evə səni. Gör necə yer bə yer, necə ad bə ad, məni görməyiblər. Hayda, hadi bir daha. Gözəllər ki bizim Azərbaycanda olur. Gül əgər bülbülü incitsə vəfasız deməyir. Qızların təqsiri olmaz günah olanda olur. Bu gözəllik ki sənin var gözəlim insafən. Nə mələkdə, nə pəridə, nə də insanda olur. Mübtəla könlümə bilməm nə olub hər gün itir. Axtararkən yenə ol zülfü pərişanda olur. Vahidim bəlli deyil məskəni pərvanə kimi. Gah işə məd olanır, gəh də gülüstanda olur. Vahidim bəlli deyil məskəni pərvanə kimi. Gah işə məd olanır, gəh də gülüstanda olur. Çox təşəkkür edirəm sizə bu zövq üçün, bu dərinlik üçün, mənə bu fürsəti yaşatdığınız və yaratdığınız üçün sizə və Hicazan inanılmaz təşəkkür. Biz sizə təşəkkür edirik, çox sağ olun ki, bizlə bir yerdə bu cür gözəl ifa etdiniz. Bütün belə deyək, bu musiqi tərtibatının arxasında Eyvaz müəllimin əziyyəti var, onu qeyd etməliyəm mən. Eyvaz müəllim, sağ olsun. Eyvaz bu zövq gördüyünüz bu işlərin hamısı onun əziyyətidir, onun ideyalardır, fikirlərdir və çox sağ olsun ki, Hicaz qrupunun ərsiyə gətirdiyi bu musiqilər ki var. Bunlar instrumental musiqilərdir, Emin Sabitoğlu'nun Park filmindən və digər filmlərdən olan musiqilərdir və heç vaxt sözlərindən ifa olunmayıb. Eyvaz müəllim şəxsən özü Ramiz Rövşəndən, bizim xalq şairimizdən icazə alıb o şeirləri orada ifa etmək üçün və o da Hicaz qrupu üçün yaşıl ışıq yandırıb, həmişə istifadə edə bilərsiniz deyib və nəticədə belə bir gözəllik yaranıb və xüsusi təşəkkürlərim həm də Nahidə xanıma da. Bəli, bəli. Çox möhtəşəm. Əzin, çox gözəl bir səs timbri ilə, nə bilim, bu xüsusi bir yanaşmadır. Çünki biz öyrəşmişik bir şeir əvvəldən sona qədər deyildi, bitdi. Amma burada bir kompozisiya var, burada bir... Əgər səhnə quruluşu vermək olsaydı bir-birinin ardınca, yəni bu əsərin fonunda çox maraqlı bir, kiçik bir tamaşa, kiçik bir etüd dəqiq olaraq qurmaq olardı. Mühəndislikdən qirayətçiliyə və yeni bir nəfəslə gəlməyiniz, sevilməyinizə səbəb oldu. Yeni nəfəs dediyim, biz öyrəşmişdik. Necə ki, teatr səhnəsində, aktorluq sənətində, eləcə də qirayət sahəsində öyrəşdiyimiz bir tendensiya var idi. Deyək ki, bunun adını qoyaq klassik məktəb, bunun adını qoyaq
bilmirəm, başqa sözlə bəlkə də düzgün ifadə etmərəm, amma bir pafoslu şeir demə ənənəsi vardı. Səhnədə də var idi, aktyorlarımızda da, filmlərimizdə də özünü büruzə verir. Sanki bədii dildə necə danışmaq lazımdırsa, o şəkildə danışılırdı. Amma siz və daha bir neçə sevərək dinlədiyimiz qirayətçilər var. Dostluq münasibətlərinizi bilərək Kamran Ağabalayevin adını çəkə bilərəm. Tez-tez görürük sizin ümumi deyək ki, işlərinizi, bəli, tandeminizi. Bax, onda da sizdə də daha çox adi danışıq dilində, hətta sözləri necə məişətdə istifadə ediriksə o cür. Bir tərəfdən doğru addım idi, gət tərəfdən isə çox riskli idi. Çünki həmişə novator insanlar, novatorlar daha çox daşqalaq olunurlar öncə, sonra artıq sevilib dahi kimi qəbul olunurlar əsrlər sonra. Siz də bax o ilklərdən dediniz ki, şeiri sadəcə şeir hiss etdiyiniz kimi deməyə başladınız. Bax o ideyaya, bax o ilham mənbəyi kimə baxdınız, kimi dinlədiniz? Fuad Poladovdan mı gəldi, yoxsa Fəxrəddin Manafovun da müəyyən qədər bax bu şeir, qirayət nümunələri var, çox gözəl. Rasim Balayevin də var. Siz kimdən daha çox ilham aldınız? Əslində, heç vaxt mənə çatmadı ki, yəni bir insanın səsi necə gözəl ola bilər, ümumiyyətlə, niyə danışıq tərzi gözəl olsun, bu mənə heç vaxt o qədər aydın deyildi. Daha vaxtacan ki, atam təbii ki, mən uşaqlıqdan bizim filmlərimizi göstərirdi, bir-bir tanıdırdı, Həsən Məmmədov tanıdırdı, Həsən Ağa Turabov tanıdırdı, Şahmar Ələkbərov tanıdırdı və hər dəfə deyəndə ki, bax gör, onların səsi necə bal kimidir, necə gözəl danışırlar. Təbii ki, uşaq idim, fərqinə varmırdım. Ancaq bədii qirayət sənətinə artıq mənim marağım yaranandan sonra o insanların təbii ki, həm filmlərini, həm səsləndirdiyi müəyyən şeirlər var ki, onları araşdırmağa başladım. Siz dediyiniz kimi, Rasim Balayevin Nəsimi filmi kifayət edir düşünürəm. Və bir çox bəzi yerlərdə şeir səsləndirdiyi falar var ki, onları dinləməyə başladım. Həsən Əbulucu dinləməyə başladım. Möhtəşəm qirayətçi olub və o dövrdə o dövrü üçün yenilikçi olub. Xanımlardan da elə Əminə Yusuf qızı, sonra Mehriban Zəki. Bəli, bu insanlar təbii hamısını dinləmişik, hamısı çox gözəl sənətkarlardır. Bunu bütün xalqımız qəbul edir. Mənim isə xüsusi sevgi ilə yanaşdığım bunların hamısının cəmiyidir. Və mən şeiri səsləndirməyə başlayanda, mən bir anlıq şeiri, belə deyək, bir obraz kimi öz yanımda hiss etməyə başladım. Və mən elə gəlirdi ki, mən şeiri oxuyanda o bir insan cildində yanımda eləşir və mən onunla söhbətləşirəm. Və nəticədə, heç özüm də bilmədən bir də baxdım ki, bu danışıq dilinə çevrilib şeir, bəzi insanlar var idi. Peşəkarcasını istəyirdilər tənqid etsinlər, amma mən inanırdım ki, bir gün gələcək, əslində bu ifa tərzi maraqla qarşılanacaq. Hətta indi həmin insanların özləri də bu cür ifa tərzində ifa etməyə çalışırlar. Mən həmişə demişəm bunu ki, bir qirayətçi istəyirsə ki, şehirdən ön plana çıxsın, bu onun artıq uduzmağıdır. Heç vaxt müraciət etmədiyiniz və ya toxunmadığınız şehirlər varmı? Ki, bunu artıq elə söylüyüblər ki, bundan sonra çətin olar. O insan qirayətçi deyil, o insan aktor deyil. O insanın əvvəli həkim olub, sonrası şair olub. Həmin insan Məhəmməd Hüseyin Şəhriyardır. Və onun çox məşhur bir şeiri var, Yar Qasidi. Sən yarın qasidi yar. Belə təqdim eləyir, özü də bu cür təqdim eləyir şeiri deyəndə. Və o şeiri heç vaxt deməyə cəhd eləməmişəm, çünki İnanmıram ki, kimsə, hətta bir dəfə yazmışdım ki, Al Pacino da gəlsə, ona o cür təsir edə bilməz. O dəqiq eləyə bilməz, amma. Hə, yəni dəqiq, çünki bizim dilimizi bilmirdim. Ən azı buna görə. Amma mən görmüşəm, bir neçə təqdimatı olub o şeirin. Bir neçə kəs, deyək ki, onu söyləyiblər. Videoları da var. Amma yoxdur. Amma yoxdur. Yəni, məsələ budur ki, heç vaxt olmayacaq. Çünki Şəhriyar onu o yanğı ilə, o səslə, o intonasiya ilə deyib ki, biz onu dinləyəndə kövrəlirik, ağlayırıq və mən inanmıram ki, onun ifasından və o şeirindən fərqli görünə bilib, mümkün deyil və heç vaxt cəhd eləmirəm. Yalnız və bir şeir?
bir de bir şehirde var ki, bunu da qeyd edeyim, bizim çok sevilen xalq artistimiz var, Məmməd Səfa müəllim. Onun Narın Yağış şehri var idi, səsləndirmişdi. Balaş Azəroğlunun şehri idi. Sən bir narın yağış kimi elə hopmusan qəlbimə. Həmin o şehri oxumuşdu və elə verilişlərin birində oxumuşdu. Və mən ondan sonra da fikirləşmişdim ki, bu şehri kim desə bu qədər gözəl deyə bilməyəcək. Və öz təsdiqini tapır. Siz də deməliyiz. Mən də deməmişim. Bəs sizə öz şehirlərini göndərən müəlliflər, bəyənməyib səsləndirmədiyiniz hallar yəqin ki olub. Onlara bunu necə izah etmişsiniz? Çünki müəllifə şeirini bəyənmirəm demək bəlkə günahdır. Elə bilin ki, övladı haqqında valideynə deyirsən ki, böyütdüyün övlad xoşuma gəlmir. Çünki hamısı üçün onun şeiri əzizdir. Amma sizin ruhunuza yatmadı, sizin dünyanızla çox tərs mütənasib olduğu üçün oxumadınız. Bunu necə izah edə bilirsiniz? Sizə bir şey deyim, burada qəribə bir şey var ki, həmin o müəlliflər ki var, çox mükəmməl şeir yazırlar. Onlar şeirlərini göndərəndə əvvəlcədən mənə özləri deyir ki, birdən xoşuna gəlməsə, səni qanə eləməsə, yəni bizim xətrimizə dəyməz, oxuma. İnciyənlər daha çox istedadsız insanlar olur açıq və özləri haqqında çox yüksək fikirdə olanlar olur və onlarla artıq heç bir mübahisəyə getmirəm. Deyirəm ki, mən şeir səsləndirə bilmirəm, çox üzr istəyirəm, bacarmıram. Sizin şeiriniz o qədər mükəmməldir ki, mən hələ mən orada deyiləm. Mən öhdəsindən gələ bilmirəm. İnşallah açansa məşq edirəm, alınsa səsləndirərəm. Adətən deyirlər ki, bəstəkarların özünün ifaçısı olur, onun mahnısını sevdirən ifaçısı. Məsələn, Tofiq Quliyev haqqında danışan demişə deyirlər ki, onun mahnılarının sevilməsi Rəşid Beybudu bunun adı ilə bağlıdır, Şövkət xanımın adı ilə bağlıdır, eyni ilə də Rauf Hacıyev olsun və yaxud Üzeyir bəyin əsərləri, romansları Bülbülün adı ilə bağlıdır. Mən elə gəlir ki, şairlərin də həyatında bax elə bir qirayətçi çox vacib insandır. Sizə müraciət olunurmu ki, bax sənin üçün yazdım. Sən oxuyasan, sən söyləyəsən deyə yazdım və o şeirlərin içərisində bugün sevilən şeirlər var mı? Əslində olub, elə sadəcə müəlliflərin adını demək istəmirəm, çünki yəni o məxsusi yazan müəlliflər olub ki, düzdür, o görüb yazıb, ancaq mən ifada baxmışam ki, o deyil. Yəni, deyəsən, yaxşı görə bilməyib, ola bilər, indi bəlkə o başqa istərinə yazıb. Amma bir müəllif var ki, onun şeirləri mənə elə gəlir ki, elə sırf mənim üçün yazıb. Bu, Akşin Evrəndir, gənc şairlərdən. Və biz ilk dəfə onunla, ilk şeirləri səsləndirəndə mən onunla, biz paylaşanda o reaksiyalar hələ də gözümün qarşısındadır və heç vaxt yadımdan çıxmayacaq ki, yəni birdən-birə sosial şəbəkələrdə necə bir qəribə rezonans yaranmışdı. Yadımdadır ki, hamı girib orada şərtdə yazıb, birini işarələyirdi ki, bu nədir, ümumiyyətlə bu şeir. Nasıl şeirdən söhbət? Unutmağın Resepti adlı bir şeir var idi, belə bir şeir idi. Var, var, bəli, bəli. Həmin o şeir idi. İlk dəfə onu paylaşdıq və çox dəhşətli dərəcədə bir reaksiya gördük. Və mən elə gəlir ki, elə həmin müəllifi, yəni Akşin Evrəni deyə bilərəm ki, bizim birlikdə tandemimiz həm bədii qiraət sənəti üçün, həm də poeziyamız üçün çox dəyərli oldu. Çünki elə 2013-14-cü illərdə bizim bu sahədə yüksəlişimiz varsa, həmin illərdə başladı bir yerdə. Rahat şəkildə yaradıcılıqla məşğul olmaq üçün həm də bunun bir maddi təminatı olmalıdır. Söhbəti merkantil mövzuya gətirmək istəmirəm, amma istənilən halda, yəni istənilən halda bəli, sualım mənəz, bəlkə də o olacaqdı. Amma sizin iş yeriniz olaraq, hal-hazırda bilirəm ki, həm də DJ deyək, radio aparıcısı deyək, qismində fəaliyyət göstərirsiniz. Bizim verilişimiz var, Kemal Yaşarının bir yerdə, Şehir Mənim Üçün adlı bir verilişdir. Mən əslində çox risk edib bu sahəyə keçəndə mənə demişdilər ki, biraz çətin olacaq. Amma zaman hətta son zamanlar mənə göstərdi ki, yox, əslində insan öz sənətini sevib, onu sevərək icra edəndə, ona məsuliyyətinə yanaşanda özü də bilmədən başqa qapılar açılır, özü də bilmədən həyat onu başqa bir yerə gətirir, çıxardır və özü də bilmədən onun ruzisi gəlir, çatır ona. Və mən bunun əyanı şahidi oldum ki, mən bu işi çox sevərək icra edirəm və nəticədə maddi tərəfdən məni qanə edəcək bir səviyyədədir. Bilmirəm, gələcəkdə necə olacaq, bu nə qədər davam edəcək. Çünki bəzən insanların sevgisi, kütlənin sevgisi aldadıcı olur. Yəni, kütləyə
və onun sevgisinə arxalanıb özünü məhvə uçuruma aparmış insanlar çox olub. Təəssüflər olsun ki, bu sayədə hər kəs bilir kimlərdən söhbət gedir. Amma mən ümid edirəm ki, mən nə qədər ki öz işimi sevərək icra edirəm, yerinə yetirirəm, bu sevgini də, hörməti də, diqqəti də o qədər görə biləcəm. Və mən həm də bir məqamı istəyirəm vurğulayım. Bunu yəqin ki, Xəzər bəyi çox tez-tez tədbirlərdə hər kəs görür, müəyyən postlar. Biz də paylaşım edirik, özü də paylaşır. Amma mən istəyirəm söyləyim ki, nə vaxt hansısa bir xeyriyyə tədbiri haqqında Xəzər bəyə müraciət etmişiksə, heç vaxt imtina etməyib, haradasa onun iştirakına ehtiyac varsa, həmən vaxt tapıb, zaman tapıb, səciyyəsindən asılı olmayaraq o tədbirdə iştirak edib. Könüllü və tam təmənnasız. Elə bunun üçün çox sağ olun. Elə bu xasiyyətinizə, bu keyfiyyətinizə görə mənə elə gəlir ki, sizin o enerji mübadiləsi var da, bu mirang mütləq qayıdır. İcazə versəydiniz, mən də deyərdim bir şey ki, əslində qarşılıqlı olsun demirəm, amma o xeyriyyə tədbirlərinin bir neçəsində üzdəşdiyim bir insan var, qarşılaşdığım bir insan var ki, o hazırda məndən üzbəz eləşib. Leyla xanım, sizsiz bu. Və bu da sizin o insani göstəricilərinizin nəticəsidir. Və buna görə mən də sizə təşəkkür edirəm bir vətəndaş olaraq ki, hətta bəzən olub ki, mən onu şahid olmuşam, siz qaçaraq gəlmişsiniz, son dəqiqələrdə özünüzü yetirmişsiniz ki, orada iştirak edəsiniz və bu çox böyük bir insani keyfiyyətdir sizdə. Minnətdaram, çox sağ olun. Yəni, dünyada sonunda yalnız bu qalacaq, yəni mənəviyyat qalır, gözəl əməllər qalır. Gözəl şeirlər qalacaq və mən bugün həqiqətən də çox şadam və bəlkə də çox nadir halda deyə bilərəm bunu. Özümdən bugün çox razıyam ki, sizi dəvət etmişik. Özümüzdən bugün hamımız çox razıyıq ki, sizin iştirakınızla belə gözəl bir veriliş ərsəyə gətirmişik. Sizə və Hicaza böyük-böyük təşəkkür. Ürəyinizə, səsinizə, qolunuza, əlinizə, qolunuza qüvvət necə deyərlər. Amma biz indi sağollaşırıq, çünki səhnəni verəcəyik növbəti kompozisiyaya. Ard arası kəsilmədən və sözünüzü kəsmirəm, amma istəyirəm söyləyim ki, bu kompozisiya üçün biz xüsusi olaraq kompozisiyanın sonunda ifa olunacaq və bizim hamımızı bir daha oca yaradana yaxınlaşdıracaq, kimliyimizi yadımıza salacaq bir əlavəsi var. O, azan hissəsinin ifa olunması üçün biz Azad Sultanovdan xahiş etmişik. Eyvaz müəllim sağ olsun, onu da cəlb eləyib və o da bir din xadimi olmasına baxmayaraq bizim verilişimizdə bugün bax bu kompozisiyanın tərkibində çıxış eləyəcək. Təşəkkürlərim yalnız həmişə, bugün xüsusilə təşəkkür eləyirəm və sizə möhkəm can sağlığı arzulayıram. Bütün ürəyinizdən keçən şeirləri ifadə edə biləcək qədər, onları reallaşdıra biləcək qədər və sizin üçün yazılan gözəl şeirləri söyləyə biləcəyiniz qədər möhkəm can sağlığı və uzun ömür arzulayıram sizə. Mən də sizə təşəkkür edirəm, Leyla xanım ki, mənə inandınız və bildiniz ki, bugün bura xüsusi məsuliyyətlə hazırlaşıb gələcəm və bu şəraiti yaratdınız. Çox sağ olun. Ümumiyyətlə, burada bugün baş verənlər hamısı təsadüfi bir tandem olub. Nahidə xanım deyə bilərəm ki, o Nəzakət xanım Teymurovanın tapıntısıdır. Sosial şəbəkələrdə görüb, dəvət edib artıq onun təhsilində belə deyək, qidalanır. Bu özü böyük bir sənətkarlıq nümunəsidir. Nəzakət xanımı da çox təşəkkürlərimi bildirirəm. Biz də qoşuruq. Və Eyvaz müəllimə təkrar-təkrar təşəkkür edirəm ki, bu qədər işin arasında əziyyət çəkdi, bizlə məşq etdi, bizi bura çıxmaq üçün bu qədər məsuliyyətlə yanaşmamız üçün sevgi ilə nəhat etdi. Ümumilikdə bütün dəyərli musiqiçilərimizə və sizə, Xəzər kanalına, bütün kollektivimiz hamısınız. Çox təşəkkür edirəm. Minnətdaram. Sağollaşma sözlərinə məncə heç gərək qalmayacaq. Çünki Xəzər bəyin və Hicaz instrumental ansamblinin, bizim dəyərli salistlərimizin indi ifa edəcəyi, söyləyəcəyi, o yaşayacağı, o kompozisiya əslində hər şeyi deyəcək. Mən də içərisində müəyyən qədər mani olacam, üzrlü hesab eləyim. Çox körləməməğə söz verirəm. Səhnə, söz, səs sizindir. Təşəkkür edirəm. Buyurun. Özü də bilməyib sevmədiyini.
kim ki utanmadan sevirəm deyib. Mən sənə sevirəm deyə bilmərəm, bu söz çox kişinin dilinə deyib. Məni sevməyi də ummuram səndən. Allah deyilsən ki, bəndə sevəsən. Sevə bilmirsənsə, utanma məndən. Məni kim sevib ki, sən də sevəsən. Gör məni bu sevgi nə hala salıb, özümə baxanda qorxuram özüm. Vaxtında o qədər ağlamışam ki, İndi güləndə də yaşarır gözüm. İndi güləndə də yaşarır gözüm. Deyəsən, hardasa yağışdı yağan. Doldu ürəyimə qərib bir səda. Mənə pəncərədən qorxusuz baxan islandı bir parça gün ışığında. Ürəyim kövrəldi, əzizim, sənə. İstədim bir kövrək, nəğmə yazım. Hardansa bir yağış başlandı, yenə. İslandı bir parça, azadlıq arzum. Allah yağış deyir gönlüm tökülür.
Məni sevənlərin göz yaşlarıdır. Bu yerleri, bu göyleri yağış yuyur, gün qurudur. Bu dünyada çox şeyleri yağış yuyur, gün qurudur. Gözümüzün yaşını da, bağrımızın başını da, qəbrimizin daşını da yağış yuyur, gün qurudur. Gələn nədir, gedən nədir, bələk nədir, kəfən nədir? Bu dünya öz kəfindədir, yağış yuyur, gün qurudur. Ulduzların tozunu da, lap günəşin özünü də, lap yağışın özünü də, yağış yuyur, gün qurudur. Merhaba, hoş geldin ey ruhi revanım. Merhaba, ey şekerle biyar şiirin la mekanım. Merhaba, çün lebin cami cem oldu nefhi ruhul güdüs. Ey cemilim, ey cemalım, behrikanım, merhaba. Könlüme hiç senden özge nesne layık görmedim. Suretim, eglim, ügulim, cismi canım, merhaba. Ey meley suretli dilber, can fedadır yoluna. Çün dedin lehmi ke lehmi,
qana qanım mərhaba. Gəldi yarım naz ilə, sordu Nəsimi, necəsən? Mərhaba, xoş gəldin ey xırda dəhanım. Ey özümdən bir xəbər qafil oyan, qafil oyan, həqqə gəl kim həq deyil batil oyan, batil oyan, batil oyan, olma fani aləmə mail oyan, mail oyan, mail oyan, mərifətdən nəsnə qıl asil oyan, asil oyan. Mən ki dərvişəm, fəqirəm, padişahi aləməm. Ruhi bir rəngəm, əgərçi rəngə girdim, Adəməm. Şeş cəhətdən çarə nasildir məni faş eyləyən, yoxsa mən gəncinəyi vəhdətdə nuri, Ədhəməm. Ay ilə günəş üzün heyranıdır, heyranıdır, heyranıdır. Müşk ilə əmbər saçın tərxanıdır, tərxanıdır, tərxanıdır. Çün Nəsimi aləmin sultanıdır, sultanıdır, sultanıdır. Dövr onun, dövran onun dövranıdır. Sən var ey könül yar istəmə, var ey könül yar istəmə. Yar dildar olsana sən yar dildar istəmə, sən yar dildar istəmə. Bir vəfadır çün bu aləm, kimdən istərsən vəfa. Bir vəfadır çün bu aləm, kimdən istərsən vəfa. Bir vəfa aləmdə sən yarı vəfadar istəmə, yarı vəfadar istəmə. Bir vəfa aləmdə sən yarı vəfadar istəmə, yarı vəfadar istəmə. Məndəsi var iki cəhan, mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm, kövnə məkana sığmazam. Her şu kafir.
Ulduz sayaraq gözləmişəm hər gecə yarı. Gec gəlmədədir yar, yenə olmuş gecə yarı. Yatmış hamı bir Allah oyaqdı, daha bir mən. Məndən aşağı kimsə yox ondan da yuxarı. Eşqin ki qərarında vəfa olmayacaqmış, bilməm ki təbiyyət niyə qoymuş bu qərarı. Eşqi var idi şəhriyarın güllü çiçəkli, əfsus ki qəza vurdu xəzan oldu baharı. Əfsus ki qəza vurdu xəzan oldu. Hicran destanını kendinden oku, Mecnun'dan duyup da rivayet etme. Aşkın Leyla'sını gördünse söyle, söz temsili bulup hikayet etme. Yüz bin Leyla doğar alemde her gün, senin aradığın zevk, sefa, düğün. Tutacağın işi önceden düşün, daha ilk adımda nedamet etme. Sevdanın oduna pek güvenilmez, tutuşursan eğer kolay sönülmez. Bu yolun hükmüdür, geri dönülmez. Canına kıymazsan seyahat etme. Sensen benim solum, sağım. Sensen yakınım, uzağım.
Səndən özgə kim var axı meydanda? Allah. Keşikçisən yerin uca, dustağılıq gündüz gecə, dünya adlı bu qop-qoca zindanda. Allah. Nə bir dinib danışırsan, nə hal-əhval soruşursan, bir ruh kimi dolaşırsan hər canda. Sənsən hamının son andı, sənsiz nə varsa yalandı. Mələk də sənin qulundu, şeytan da. Allah, gözümüzü özün qapa, göz yumunca haqqı tapaq. Hər ağızdan bir söz qopar son anda. Ona da qayıdacağıq.